Bu aşağıda işləyən məmurlar ki var, bu yeri ərazi nümayəndələr ki var, öz mənəfələr üçün çalışırlar. Vətəndaşa ayırdığı pulları gəlir ki var, o gəlirləri, onlar özləri yiyirlər. Onlar rüşvət xordur, dələduzluqla məşğullar. 10 ildir yeri ərazi nümayəndəsi işləyir. 10 ildə yeri ərazi nümayəndəsi siz mənə fəaliyyətini göstərin. Kanalımıza Cəlilabad rayonu Mikayıllı kənd sakini Salih Məmmədov müraciət edərək deyir ki, onların yaşadıkları kənddə qaz, işıq, su, yol problemi var. Dəfələrlə bununla bağlı şəhər icra hakimiyyətinə və yerli icra nümayəndəliyinə müraciət etsə də, qalaqlanan qalan problemlər öz əksini tapmayıb. Şikayətçi deyir ki, qurumların etməli olduğu işləri sakinlər öz vəsaiti hesabından gördüklərini, icra nümayəndəsi Sücayət Səmədovun isə öz mənafiyinə xidmət etdiyini, 10 ildə kənd üçün heç bir iş görmədiyini və varına var qatdığını deyir. Onu da əlavə edək ki, hazır ki icra nümayəndəsi Sücayət Səmədov 2016-cı ildə vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə dövlət vəsaitinin mənimsəyənlikdə təqsirli bilinərək 2500 manat cərimə cəzasına məhkum edilmişdir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Məmmədov Salih Cəlaloğlu, Cəlilabad rayonu Mikayıl kənd sakiniyəm. Deməli, bu günləri mən burada işıqla, qazla, yolla bağlı müsahibə vermək istəyirəm ki, 1963-cü ildə çəkilən dirəklər çox azınacaqlı, çox bərbad vəziyyətdədir. 1983-cü ildə kəndin öz vəsaiti ilə çəkilən yollar çox azınacaqlı, çox bərbad vəziyyətdədir. Çox bərbad vəziyyətdədir. Bununla da bağlı biz bu məsələni keçmiş icra hakimiyyəti Namiq Hüseynovun yanında, icra hakimiyyəti müavini Mansur müəllimin yanında və yerli ərazi nümayəndəsi Səmədov Sücayət, bələdiyyəmiz Əliyev Xalid, deputat Elman Nəsirov bu ərazi seçilməyə də gələndə və biz məsələləri ona çatdırdı, biz məsələləri qabardıldı məsələlər. Artıq neçə illərdir ki, bu haqda heç bir aidiyyəti qurum bir iş görmür. Siz özünüz bilirsiniz ki, bu günləri Azərbaycan Respublikasının Ali Baş Komandanı kənd təsərrüfatçısının proqramını hazırlayıb həyata keçirdir ki, kəndçi o proqramlardan istifadə eləsin, yararlansın. Amma biz bu günləri o proqramlardan istifadə edə bilmirik. Səbəb nədir? Deməli, Cəlilabad rayonunun Mikayılı kəndində 200 ev yaşayırdısa, onun 94-ü keçib gedib başqa rayonlarda, şəhərlərdə yaşayır. Onun səbəbi yolun olmaması, işığın olmaması, qazın olmaması, suyun olmamasıdır. Bu günləri də kənd təsərrüfatının tükənməsi deməkdir. Kənd təsərrüfatının sonu deməkdir. Biz bu günləri Mikayılı kəndində 80 evdə 350 nəfərə yaxın vətəndaş yaşayır. Biz bu günləri kənd təsərrüfatının mallarını bazara çıxarda bilmirik. Onun da səbəbi yoldur. 3 manatlıq yolu biz 20 manata gedirik. 20 manata gedirik. Bu günləri mən özüm 2-ci qrup əlləm. Dövlətdən heç bir gəlirim yoxdur. Sosial yardım almıram. Pensiya bir ildir kəsilib. Bu pensiyayla da bağlı mən dəfələrcə bütün səlahiyyətli nümayəndələr ki var, onların müraciət eləmişəm, mənim şikayətlərim baxımsız qalıb. Bu günləri bilirsiniz, bax, burada su basinası tikilib. Həmən o su basinası Cəlilabad rayonu Mikayılı kənd sakini Qeyrətli oğlunun öz vəsaiti ilə başa gələn bir şeydir. Yəni bizim yerici ərazi nümayəndəsi var, mən dəfələrcə demişəm axı, onlar öz mənəfəyləri üçün çalışırlar, vətəndaş üçün çalışırlar. Bu günləri bizim Azərbaycan Respublikası Ali Baş Komandanı vətəndaşlarına çox diqqət qayğısı yüksək səviyyədədir. Amma ki, bu aşağıda işləyən məmurlar ki var, bu yeri ərazi nümayəndələr ki var, mən dəfələrcə deyirəm axı, bunlar öz mənəfəyləri üçün çalışırlar. Bu günləri onların vətəndaşa ayırdığı pulları gəlir ki var, o gəlirləri, onlar özləri yiyirlər. Mən dəfələrcə demişəm, onlar rüşvət xordur. Dələduzluqla məşğullar. Bax, siz mənə sual verdiniz, mən də cavab verdim. 10 ildir yeri ərazi nümayəndəsi işləyir. 10 ildə yeri ərazi nümayəndəsi siz mənə fəaliyyətini göstərin. Yol, işıq, qaz, su, şəhidin plakatı və s. və s. Hansı biri ilə bağlı bu addım atıb tədbir görüb? Dəfələrcə mən müraciət verəmişəm axı. Azərbaycan Respublikası tutucu orqanları var. Korrupsiya var. DTX niyə bilmir bunu? Korrupsiya niyə bilmir bunu? Niyə araşdırmır? Niyə araşdırmır ki, Səmədov Sücayət yeri ərazi nümayəndəsi 10 ildə işləyir, 10 ildə kənd üçün heç bir iş görməyib. Amma bu, haradan bu qədər imkan sahibi, bu, haradan bu qədər vəsaiti əldə elədi? Misal üçün, nələri var bu icra nümayəndəsinin? Torpaq sahəsi, traktor var. Özünün? Bəli, özünündür. Sonra? Pres bağlayanı var, azot səpən texnikası var, ondan sonra serkası var, altında Niva markalı avtomobili var. Mən 12 baş ailə, sahibiyəm. Mən fəhləş deyirəm. Onun üçün maraqlı deyil mən bu günləri necə yaşayıram.
maraqlı deyil olsun. Çünki mən Səmədov Sucayətə dəfələrcə müraciət eləmişəm ki, biz çox acınacaqlı, çox bərbad vəziyyətdə yaşayırıq. Səmədov Sucayət, fax sübut, rayon polis şöbəsində bu məlumatda var. Səmədov Sucayət məni oğru kimi qələmə verib. Narkomaniya kimi qələmə verib. 3 il bundan əvvəl mənə məxsus olan torpaq sahəsində 1962-ci ildə çəkilən elektrik naqili dirəyi aşmış vəziyyətdə idi və naqillər aşağı düşmüşdü. Bununla da mən bağlı 199 operativ xidmət göstərən yerə 150 dəfə müraciət eləmişəm. Azərişik Açıq Səhəmdar Cəmiyyəti Vüqar Əhmədova müraciət eləmişəm. Keçmiş Zira Hikməti Namiş Zeynalova, Zira Hikməti Mavri Mansur Məllimə, yəni deputat Elmanı, bütün aidiyyəti qurumlara müraciət eləmişəm. Və bütün aidiyyəti qurumlar mənə bütün cavabları verib ki, 199 operativ xidmət göstərən yer var. Ki, işıq onların səlahiyyətindədir. Bəli, yəni, Azər işıqın səlahiyyətində olan şeydir. Asan xidmət baxır bu işi, həll edir. Mən artıq onlara da müraciətimi bildirmişəm. Onlara da müraciətimi bildirmişəm. Bakının göstərişi ilə Fövqəli Hallar Nazirliyinin əməkdaşını gətirmişəm, həmən əraziyə baxış keçirib. Baxış keçirəndən sonra Lənkəran regional Azərişi Açıq Səhəmdar Cəmiyyəti Təhsilat Fəsat İşçilərəsində müraciət edir ki, Məmmədov Salihkilo oğlunun dirək dəyişdirməsi istiqamətində müvafiq tədbirlərin görülməsi üçün bir addım atılsın. Artıq 3 ildir ki, Azərişi məni boğaza yığıb. O səbəbdən də mən ikinci qrup əllə, mən dəfələrcə mənim şikayətlərim baxımsız qaldı, əraziyə kombayn girmədi, traktor girmədi. Mən özümü kəsici alətlə, özümə xəsarət yetirdim. Bu da mənim öz kəsici alətlə kəsdiyi özümün qanları da var burada. Baxın, təqdim eləyirəm sizə, baxın. Bu da materialları.